Bugün ya Samaraya məhkəməsində hakim Anar Rəzayevin sədrliyi ilə jurnalist Natiq Güləhmədoğlunun Lider televiziyasına qarşı qaldırdığı ittiham üzrə məhkəmə hazırlıq iclası keçirilib. Prosesdə ittiaçın Natiq Ədilov və onun nümayəndəsi İntiqam Əliyev iştirak edib. Cavabdeh tərəfə prosesə qatılmayıb. İctiyacının nümayəndəsi İntiqam Əliyev, soyunma otağına otel işçilərindən kimlərin daxil olması, otaqlarda təhlükəsizlik kameralarının yerləşdirilməsi barədə məlumatların, video görüntülərin şikayətçiyə təqdim edilməsi barədə vəsatət qaldırıb. Əliyev bu iş üzrə digər ictiyacı jurnalist qontrolunun işinin də eyni icraatda birləşdirilməsi barədə hakimə müraciət edib. Hakim Ana Rəzayev adı çəkilən iş üzrə icraat dayandırılaraq ekspertiziyə göndərildiyindən bunun mümkün olmayacağını deyərək proses 24 avqust saat 12.90 təyin edir. Xatırladaq ki 15 aprel 2011-ci tarixində jurnalistlər qan turalı və Natiq Ədilovun Oğuz rayonunda təhsil zamanı gizli çəkilmiş videosu Lider televiziyasında yayımlanıb. Natiqədilov şəxsi həyatına hörmət hüququnun tanınması, cavabdehin üzərinə şikayətçidən üzr istənilməsi tələbinin qoyulması, özəl həyatın toxunulmazlığı və ifadə azadlığına qanunsuz müdaxilə, şərəf və layaqətin müdafiəsinə dair ittiham eləcə də vurulan mənəvi zyana görə cavabdehlərdən hücum nazirin tutulması barədə tələblə Yasamal rayon məhkəməsinə müraciət edib.